Lukoil'in prezidenti Vahid Ələkbərovun şirkətdən getməsinə səbəb ona qarşı əvvəllər Böyük Britaniya və Avstraliyanın tətbiq etdiyi şəxsi sanksiyalar olub. O bu barədə Rusiya 24 telekanalına müsahibəsində bildirib. Hamı bilir ki, mənə həm Britaniya, həm də Avstraliya şəxsi sanksiyalar tətbiq etdi. Bu şirkətin inkişafına mane olur. Sanksiyalar Lukoil'in özünə aid deyil, onlar şəxsən mənə aiddir. Ona görə də şirkətin fəaliyyətindən uzaqlaşmaq qərarına gəldim. Bugün nə şirkətin prezidenti, nə idarə heyətinin, nə də direktorlar şurasının üzvüyəm. Ona görə də bugün şirkət mənimlə heç bir şəkildə bağlı deyil. Mənim səhmlərə nəzarət paketim yoxdur. Ona görə də şirkət sakit şəkildə inkişaf edə bilər, deyə Ələkbərov qeyd edib. Vahid Ələkbərov əlavə edib ki, Rusiyanı tərk etməyi planlaşdırmır və sosial layihələrlə məşğul olmağa davam edəcək. Xatırladaq ki, Lukoil aprelin 21-də Vahid Ələkbərovun prezidentlikdən və direktorlar şurasından getdiyini elan edib. Mayın 30-unda səhmdarlar şirkətin yeni prezidentini seçəcəklər.